Göyçayda avto xuliqanlıq edən şəxs saxlanılıb. Rayonun Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı yol hərəkəti qaydalarını və ictimai asayişi kobud şəkildə pozan sürücü saxlanlaraq barəsində qanunvericiliyə uyğun müvafiq tədbirlər görülüb. Rayonun Çayarxı kənd sakini Əmrah Qədimalıyev sürücülük hüququ olmadan əmsinə məxsus idarə etdiyi Vaz 2107 markalı avtomobillə qanunsuzluqlar edərək qaydaları pozub. Yol polisinin əmrinə tabe olmayan şəxs digə sürücülərə də təhlükə yaradıb. Görülən tədbirlərlə Əmrah Qadumalıyev saxlanılaraq barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokol tərtib edilib və rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə sürücü 500 manat məbləğində cərimələnib.